Ağdam rayonunda cari ildə 3 cəbhə yanı kəndi birləşdirən yolun, yəni uzunluğu 15 kilometr olan Səfərli Zəngişalı Hacılar avtomobil yolunun əsaslı şəkildə bərpası istiqamətdə işlər yekunlaşmaq üzrədir. Bu yol uzun illər istismar olunduğundan və təmir arası istismar müddəti keçdiyindən yol örtüyündə çalalar, çökmələr və qabarmalar əmələ gəlib. Avtonəqliyyat vasitələrinin hərəkətində çətinliklər yaranıb. Qeyd olunanlar nəzərə alınaraq hazırlanmış layihəyə əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən aparılan yenidən qurma işlərinin sahəsi 150 min kvadrat metrdir. Tikinti norma və standartlarına uyğun olaraq yol boyu torpaq işləri aparılıb, yolun mövcud dağılmış örtüyü sökülüb və daha başqa işlər görülüb. Bununla yanaşı avtomobil yolunun müxtəlif hissələrində yerləşən su ötürücü borular istismar üçün yararsız vəziyyətə düşdüyündən müxtəlif diametrlərə malik boruların sökülərək çıxarılması, əvəzinə yeni metal və dəmir beton boruların quraşdırılması, boru başlıqlarının dəmir betonla təmiri də layihə üzrə həyata keçirilib. Ümumilikdə 6000-dən çox əhalinin yaşadığı 3 cəbhəyanı kəndi əhatə edən yolun yenidən qurulması həmin yaşayış məntəqələrində yaşayan vətəndaşlarımızın birbaşa olaraq sosial rifah halına müsbət təsir göstərməklə avtomobillərin hərəkətinin təhlükəsizliyinə zəmin yaradır, yük və sənişin daşınmasını asanlaşdırır, kənd təsərrüfatının inkişafına təkan verir, məhsulun tez bir zamanda istehsalçıdan istehlakçıya çatdırılmasına hərtərəfli şərait yaradır. Layihənin sonuncu mərhələsində zəruri olan yerlərdə avtobus dayanacaqları, hərəkətin normal təşkili üçün isə yol nişanlarının, siqnal dirəklərinin və kilometr göstəricilərinin quraşdırılması, yol cizgi və yol göstərici xətlərinin çəkilməsi nəzərdə tutulur.